Salam dostlar, Xırdalanda texnikumun yanında 18 mərtəbənin 9-cu mərtəbəsi 84 kvadrat. Qanuni 2 otaqdan 3 otağa düzəldilibdir. Təcili olduğu üçün dəyərindən ucuz satıram. Balkonda da mətbəx düzəldilibdir. Cam balkon da var idi. Bilmirəm fikir verdiniz yoxsa yox. Koridorda da düzəldilibdir. Deməli, 84 kvadrat 2-dən 3-ə düzəlmədir. Hazır gir yaşa, qazı, suyu, işığı, kombisi, radiatorlar hamısı qoyulubdur. Pərdələr, lüstralar mənzildə qalır. Və prixoji mebeldə mənzildə qalır. Deməli, satılır 90 min manata. Mülk sahibi nömrəsini ekranda görürsünüz. Xoşunuza gəlirsə, zəng edin, danışın, gəlin, baxın. Sağ olun.